Herkese salam olsun. Mən Əliyev Loğman Yamənoğlu. Oğuz rayon vətəndaşıyam. Hal-hazırda Bakı şəhəri Xəzər rayonunun Qala qəsəbəsində yaşayıram. Mənim yeznəm Qafarov Cahid Nadiroğlu Akort şirkəti ilə işləmişdir. 2017-ci ildə öz istəyi ilə Akort şirkətindən çıxmışdı işdən. Onun şirkətdə 3500 manat pulu qalmışdır. Dəfələrlə gedib mən müraciət eləmişəm. Özü gedib dəfələrlə burada olanda, yəni müraciət edib pula görə pulumu vermirlər. 3 il ərzində yəni onun pulunu vermirlər. Mənim getməyimin səbəbi də yəni özü burada yoxdur. Yəni Qafarov Cahid olmadığı üçün etibarnamə əsasında, yəni etibarnamə məndədir. Etibarnamə əsasında getmişəm. Yəni maaşı üçün maaşını istəmişəm. Deyiblər ki, şirkətdə pul yoxdur. Bu nə cür şirkətdir ki? Necə olur ki, 3500 manat pul, yəni bu şirkətdə yoxdur. Son vaxtlarda da yəni gedirəm, yəni heç bir səlahiyyətli şəxs, heç bir səlahiyyətli, yəni şirkətin əməkdaşı məni qarşılamaq istəmir, yəni qəbul eləmək istəmir, sözümü dinləmək istəmir. Yəni bu adamın hal-hazırda xəstəsi var, yəni pula çox ehtiyacdır. Yəni mən də yazılı surətdə yazıb vermişəm Akort şirkətinə ki, yəni yazılı surətdə olsun, yazılı, yəni yazmışam ki, bu adamın xəstəsi var, pula ehtiyacı var. Ən azından heç olmayan dedim ki, yəni yarı qismini də olsa, yəni pulun verərdiniz. Ancaq heç bir cavab, heç bir nəticə yoxdur. Sizdən xahiş edirəm ki, yəni baxan hər hansısa bir aidiyyatı qurumlar və yaxud da kimsə, yəni bu pulu almaqda, yəni xəstəsi var bu adamın, yəni müalicə olunmalıdır, yəni buna görə yaxından köməklik eləyəsiniz. Öncədən hər kəsə təşəkkür edirəm.